Qərb Paşinyanı çox pis aldadıb. Onu Azərbaycanın ərazi bütövlüyünü tanıyan sənədi imzalamağa məcbur edib. Azərbaycanın Ermənistanın ərazi bütövlüyünü tanıyacağına söz verib, lakin bu baş tutmayıb. Bu sözləri erməni politolog Qagik Qambaryan erməni mediasına deyib. O bildirib ki, bundan sonra Avropa Şurasının rəhbəri Charles Michel kənara çəkilib. Bakı indi bəyan edir ki, sərhədlərin demarkasiyası və delimitasiyası olmadan sülh müqaviləsi imzalana bilər. Bu o deməkdir ki, Azərbaycan öz qoşunlarını Ermənistanın işğal etdiyi ərazilərdən çıxarmayacaq. Eyni zamanda Bakı Ermənistandan qoşunlarını anklavlardan çıxarmağı tələb edir. Beləliklə, Azərbaycan Ermənistana heç nə vermədən Ermənistandan İrana və Gürcüstana gedən yollara nəzarət etməyə çalışır. Qambaryan iddia edib ki, Bakı həmçinin Zəngəzur, Göyçə və Dərələyəzdə demoqrafik mənzərəni dəyişmək üçün Ermənistana 130-140 min nəfərlik azərbaycanlı qaçqını məskunlaşdırmağa cəhd edir. Məqsəd gələcəkdə bu bölgələri bir güllə belə atmadan ələ keçirməkdir. Onun qiymətləndirməsinə görə sülh müqaviləsi 3-cü Ermənistan Respublikasının ən yaxşı halda 10, ən pis halda isə 5 il ərzində dağılmasına gətirib çıxaracaq. Azərbaycan və Türkiyə heç vaxt Ermənistanın inkişafına imkan verməyəcək, Qambaryan vurğulayıb.